Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə Sumqayıt şəhərində yanğın hadisəsi baş verib. Məlumata görə ümumi sahəsi 80 kvadrat metr olan bir mərtəbəli evin yanar konstruksiyaları və içərisindəki əşyalar 50 kvadrat metr sahədə, yaxınlıqda ümumi sahəsi 110 kvadrat metr olan çayxananın dam örtüyü 2 kvadrat metr sahədə yanıb. Yanğın zamanı bir nəfər xəsarət alıb, evin və çayxananın qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.